Salam, dəyərli həmvətənlər, hər vaxtınız xeyir olsun. Yenə də bu axşam sizinlə birlikdəyik və canlı verilişdə siz bizi canlı seyr edirsiniz. Əsasən söhbətimiz milli fəallar və eləcə də son zamanlar həbs olanlarla bağlı olacaq. Sayın Əhməd bəy bu haqda geniş və ətraflı danışacaq, amma mən istərdim ki, hələlik gündəmdə olan bəzi digər yəni məsələlərlə bağlı sizə qısa olmuş olsa bilgilər verim. Bir ictimai şəbəkələrdə bir şəkil yayılıb, özünü asılmış bir vəziyyətdə, yəni ipdən asılmış bir vəziyyətdə Təbriz otellərinin birindədir. Yəqin o şəkil hazır olsa biz onu efirə də verərik. Amma müxtəlif haqqında bilgilər var. Bəziləri deyir ki, yəni bir ailə sahibidir, imkansızlıqdan filandan etiraz əlaməti olaraq yəni rejimə filan özünü atıb, asıb. Bəziləri yazırlar ki, bu Quzey Azərbaycanlıdır və Təbrizdə hotellərin birində, bilmirəm, cəm ya belə bir hotel təxminən dəqiq, yəni adı yadımda qalmayıb, yazılıb və Quzeylidir, oradan öz intihar eləyib, özünü asıb. Bu nə dərəcədə yəni məntiqlidir? Çox, yəni bunu yəni dəqiqləşdirmək çətindir. Hər halda qısa zamanda, qısa müddətdə yəqin ki, bu məsələni aydınlıq gətirərlər. Amma bir sözlə, yəni bu xəbərlər doğru ola olmaya, buna bənzər xəbərlər təbii ki, İranda hər zaman həmişə var. İntihar, suiqəst, özünü intihar. Xüsusən də bu cavanların içində geniş bir şəkildə yayılıb. Bəli, bu gördüyünüz bu şəkil iddia olunur ki, Quzey Azərbaycanlandı, Təbriz otelinin birində intihar eləyib, özünü asıb. Amma dedim, başqa bir kommentdə mən gördüm ki, yazıblar ki, yəni bir işsizlikdən və fişar iqtisadidən bir ailə başçısı da özünü asıb. Amma hər halda dəqiq biz bilmirik. Əgər Quzey Azərbaycandan yəni olursa, bu heç bir məntiqə sığmır. Bir dənə Quzeyli, məsələn, Bakıdan, Gəncədən, Şəkidən və hardansa dura gələ, gedə Təbriz otellərinin birində özünü asa. Bu heç cür yəni məntiqlə uzlaşmır. Əgər təsdiqlənsə ki, bu Quzeylidir, yəni Quzey Azərbaycanlıdır və həqiqətən də orada asılı bir vəziyyətdə tapılıb, təbii ki, yəni bunu şübhələnmək lazımdır ki, İran hüquq mühafizə orqanlarından, xüsusilə də İran İttilaat məmurlarından ki, onların işi ola bilər. Çünki bilirsiniz, yollar ki açılıb, gəl-getlər ki var, xüsusən bir tərəfli yolların açılması, yəni Quzeylilər ki vizasız gəlirlər. İran xəfiyyə orqanları bunların peşindədir. Bunlarla ilgilərə əlaqə saxlayır. Əlbəttə, yəni birbaşa yox, müxtəlif adamların vasitəsilə yavaş-yavaş sonra tanıtdırırlar. Və biləndə ki, məsələn, bəzilərinin ehtiyacı var, pul ehtiyacı var, paraya ehtiyacı var, imkansızdır. Çünki Quzey Azərbaycanda bilirsiniz, hər halda imkansız ailələrin, gənclərin sayı az deyil, çoxdur yəni. Yəni, qüdrət budur da, yəni fəsad məmləkəti bürüyür. Qüdrət bir iddənin əlində olanda və yaxud məmləkət yalnız bir 10%, 20% insanların vasitəsi ilə idarə olunanda qalan təbəqələr fişar altında olanda, yəni iqtisadi təzyiq altında olanda, onlar hər şeyə gedər, hər şeyə alatar. Və biz şahid olmuşuq, nə qədər yəni Quzey Azərbaycandan terrorist qrupları Azərbaycanın yəni kəşfiyyat idarəsi tərəfindən təsbit edilib və cəzalandırıblar. Bəzilərin hətta məhkəmələrində gedir, bəziləri artıq zindandadırlar. Ona görə bu istiqamətdə fakt və sübutlar mövcuddur ki, Quzey Azərbaycan vətəndaşlarının İranla, İran xəfiyyə orqanları ilə iş birliyi meyilləri və dedim arxasında hər hansı bir İran sevdası durmur. İran yazır bəzən, məsələn, İranın müəyyən saytları var, görürsən ki, həməşə o böyük titrlərlə
yazırlar ki, Quzey Azərbaycanlılar aşiqdirlər İrana və istəyirlər ki, İran gəlsin, nə bilim, Azərbaycan gəlsin, qovuşsun İrana, filan, bunlar şiyət olduqları üçün ona görə, yəni, hətta İran üçün canlarından keçərlər, bağışlayan özlərini fəda edərlər və s. kimi. Yəni, bu tipli bir çox nağıllar uydurub təbliğ edirlər. Səhər TV-də də bunu təbliğ edirlər. İndi də ayrı-ayrı şəbəkələr işə düşüb. Gecə-gündüz yazırlar. Yəni, onlar da dövlət pulu ilə bir iddəni əcir ediblər. Orada ağızlarda nə gəlir Quzey Azərbaycanla bağlı yazırlar. Yəni, bunlar bir tərəfdən onu şişirdir. Ona görə də amma sözün əsl mənasında mən inanmıram Quzey Azərbaycanda bəlkə bəzi o dindar dairələri çıxmaq şərti ilə ki, onlar da bir növ, yəni cəlb olunub. Onlara çıxmaq şərti ilə mən Quzey Azərbaycanın heç bir bölgəsində elə bir gənc və yaxud insan tapılmaz ki, elə belə İran aşıq olsun. Yəni, nəyinə? Məsal üçün tutalım bir Avropa ölkələrinin biri olsa, deyərsən ki, inkişaf var, filan var, görürlər, bəyənirlər, filan. Amma İranın nəyinə məsələn? Narkotik maddəsinə, uğurluqlara, fəhşə fəsada, nə bilim, min cür sipahın vasitəsilə törədilən fəsad və cinayətlərə, yəni nəyinə aşiq ola bilər? Bu imkansız. Ona görə, bu ki, vizasız gəlib rahat gedirlər və hər kəs eləyə bilər, pasportunu qoyub cibinə, çantasını assın çiyinlə və yaxud da pencəyini assın çiyinlə gəlsin İranın hər yerinə istəyir gedə. Bu vizanın aradan qaldırılması təbii ki, elə belə təsadüfi məsələ deyil. Yəni, İran xoşniyyətlə Quzey Azərbaycan o vizanı qaldırmayıb. Bunu hər kəs bilir. Yəni, bunların hədəfləri oradan gələn insanlarından istifadə etmək, cəzb etmək. Siz təsəvvür edin ki, İran bunu indi mətbuat da ola bilsin bilmir və cəmiyyət üçün də o qədər, yəni tam bir şəkildə aydın deyil, amma ora gedən gənclər, cavanlar, yəni Quzey Azərbaycanın İrana gedən gənclər və cavanlar, İran İttilat İdarəsi və xəfiyyə orqanları tərəfindən ümumiyyətlə tək ittilat olmaya bilər. Sipahın xəfiyyə orqanı var, intizaminin var, bəsicim var. Yəni, müxtəlif orqanlar ki, gizli servislərdir. Pul para müqabilində bunları təlim verib, bunların İrana gedənlər de, bəziləri ümumiyyətlə İrana qayıtmayıb. Çünki oradan təlim alandan sonra gedirlər ya Suriya, ya İraq, nə bilim, Yemən. Müxtəlif yəni, yerlərdə ki, İranın marağı var. Və İran, yəni, tamamilə bir müharibə, bir şəraitindədir. Yəni, onlarla müxtəlif, hətta Daeş üçün belə vaxtı ilə bunlar nəfər göndəriblər, adamlar göndəriblər ki, onların sırasında üçün ziddi Amerikayı bir mövqeyləri var, savaşsınlar. Sonradan val döndü. İran baxdı, gördü, yox, bu məsələ ilə həqiqətən də bu Daeş məsələsi, yəni IŞİD məsələsi İran özünün əleyhinə çevrilməkdədir. Amma tək o deyil. Yəni, İranda bir sipahi qotusu var ki, Sərdar Süleymanı onun başçısıdır. Və bu, böyük bir qurumdur. Yəni, buna burun mərzi əməliyyatlarda iştirak edən bir ləşkər adı verilib ki, sərhəddə aşırı terror əməliyyatı həyata keçirilən bir qurum. Sipahi qotus, yəni Qots ləşkəri. Və bunlar İran tarixi yaranandan üzü bu tərəfə, ya, söhbət mollalardan gedir. Yəni, İran tarixi deyəndə molla hakimiyyəti mövcud olandan bu tərəfə bunlar dünyanın hər yerində terrorla məşğuldular. Ki, nümunəsi Azərbaycanda da biz gördük, həbs olundular, Gürcüstanda da, yəni bunlar terror etdilər. Nə bilim, Bolqaristana qədər getdilər, çıxdılar. Harada yəhudi var, yəhudilərə qarşı əsasən yəni bunlar bu terrorları həyata keçirirlər. Ona görə ölkə bunlar üçün fərq etmir, haradır. Yetər ki, harada yəhud, yəhudilərin yerləri, adamları, filanları var, bunları yəni öldürsünlər. Bu məqsədlə, beləliklə də sonra da yavaş-yavaş bunlar keçdi Amerikalılara ki, Səudiyyə Ərəbistanda nə qədər Amerikalılar öldürdülər və
Elə məhz onun nəticəsi idi ki, Amerikada bir yanlışlıq nəticəsində hesablamışdı ki, bəlkə bu İranın, yəni bu uçağın içində sipahı qoyub. Bəlkə də eləymiş, biz bilmirik. Yəni bu gün yanlış deyəndə bəlkə biz də. Amma təxminən bir 400-500 nəfərlik bir hava peymasını, yəni uçağını vurdu. Və beləliklə də yəni İranın ondan sonra bir terror ölkəsi kimi gündəmə gəlməsi daha gücləndi. Əlbəttə ayrı-ayrı yəni terror aktları həyata keçirildi ki, Almaniyada oturuşdə yəni bunlar əməlli başlı adam göndərib, adam güllələtdiriblər. Fransada yəni terror elədilər, adam güllələdilər. Dünyanın bir çox yerində bunlar 36 il ərzində terrorlar törədiblər. Yenə davam edirlər, çünki o bu ideologiya üzərində qurulan bir məsələdir. Yəni bu məsələn bu gün ya sabah indi bəlli olacaq ki, Qərb ilə müzakirələrin nəticəsi nədir? Anlaşdılar, anlaşmadılar? Şübhəsiz ki, anlaşıblar. Amma necə anlaşıblar? Bu özü çox mühümdür, amma bunların təsiri ola bilər, çox az. İndi son vaxtlar sadəcə o terrorlar ki, həyata keçirildilər, müvəffəq ola bilmirlər. Ona görə ki, artıq dünya bilib ki, bu məmləkət terror sadır eləyir. Yəni, bu məmləkətin işi bundan ibarətdir. Onun üçün harada İranlı var, yəni şübhə ilə yanaşırlar. Rupiya getsinlər, burada Amerikada gəlsinlər. İranlısan, yəni onu tamamilə kontrol altında. Aeroporta girəndən ta çıxana qədər və ələşvələ eləyirlər. Bu, budur, yəni. Çünki adı, özləri bu adı çorrayıbdır. Onun üçün də bunlar bu əməliyyatı burun mərzi və yaxud sərhəd aşırı, yəni əməliyyatların biri də dediyimiz kimi Quzey Azərbaycanlılardır. Quzey Azərbaycandan ora gedənlərdir ki, Sipahi Qotsa cəlb edirlər və bəzən anlaşmaya da bilərlər. Yəni biz tam dəqiq bilmirik, bunlar versiyalardır. O şəkil ki, siz biraz bundan öncə pəncərədə gördünüz asılmış bir vəziyyətdə. Və dedim, yəni çox ehtimal ki, yazıblar ki, bu, yəni bir nəfər orada eyni həqiqəti yazıb, deyir, mən keçirdim. Bir dənə hotelin qabağında gördüm ki, səhərə yaxın idi ki, atəş nişanlar, filanlar, məmurlar gəliblər. Bir nəfər özünü o cür asılmış bir şəkildə hotelin pəncərəsindən, sonra dedilər ki, bu Quzey Azərbaycanlıdır. Və yəni təxminən də təxmin etmək olar geyimindən filanından. Ona görə də yəni yenə məntiq deyir ki, bir quzeyli Azərbaycanın müxtəlif bölgəsindən, ya Bakıdan, ya digər yerdən özünü gəlib Təbriz otelində heç vaxt asmaz. Yəni, bu hər halda bilgi məlumat dəqiqdirsə, 100% İran xəfiyyə orqanları tərəfindən bu asılıb, ya indi anlaşa bilməyiblər, ya indi güya onlara ehtimal veriblər ki, bu Azərbaycan ajan ola bilər, məmur ola bilər. Ya tapşırıqlar veriblər, o gəlib sonda anlaşa bilir. Ya bir növ, hər halda bu ancaq xəfiyyə orqanının işini ola bilər. Yəni, ona görə də Azərbaycan, əgər bu sübut olunsa, təsdiq olunsa ki, kimliyi və ümumiyyətlə bu Azərbaycan vətəndaşıdır və belə olay hadisə baş verib, sanıram Azərbaycan dövlət səviyyəsində bu məsələni ciddi bir şəkildə aramalıdır, araşdırmalıdır. Çünki çoxlu, yəni gənclər, cavanlar axın eləyir, gəlir, İrana gedirlər, gəlirlər və təbii ki, bunun sonuna qədər getmək lazımdır ki, bu nədir və nədən bu olay, bu hadisə baş verib, hər halda bu çox önəmlidir. Çünki dedim, bunların o Sipahi Qotsun etdiyi əməliyyat nəticəsində bir çox Quzeyli Azərbaycanlıları bunlar cəlb eləyib dünyanın müxtəlif yerlərində. Yəni o bölgələrdə ki, müharibələr var, Suriya, İraq filan, İranın özünün o marağı olan ölkələrə bunları təəssüflə göndərirlər. Özlərinə, yəni pul para müqabilində, ailələrinə pul para müqabilində. Bunlar yəni bir və bir dövlət tərəfindən, Azərbaycan dövlət tərəfindən araşdırılmalıdır. Ora gedənlərin siyahisi yəni dəqiq tutulmalıdır. Kimlər gedib, kimlər qayıtmayıb. Və bu qayıtmayanların taleyi nədir? Hara gediblər, haralara gedirlər? Ona görə dedim, o zaman Əhmədnəcad dövründə bu vizaları ki, aradan İran qaldırdı. Hətta diqqət eləsəz, İran qonşudan nə qədər ölkə var, hamısının o vizalarını qaldırıb. Gürcistandan belə, daha sonra Gürcistan məsələni biləndən sonra yəni məhdudiyyət qoydu İrana, İranlılara qarşı və hətta öz vətəndaşlarına qarşı. Ona görə ki, məqsəd, hədəf
Sadəcə o gənclər ki, niyazı var, o Sovetlər İttifaqı dağılandan sonra hələlik bir çox ölkələr formalaşmayıb. Yəni, bir dövlət olaraq həm də tam bir şəkildə formalaşmayıb. Millət olaraq həmçinin və bunlar o xüsusən də məsələn o Qafqaz ölkələri ki, nümunəsi məsələn Azərbaycan ki, müsəlman ölkəsidir və onların müsəlmançılıqları İrandakı o müsəlmançılıqla tamamilə fərqlidir. Yəni, bir var dinə inanasan, tamam vücudu ilə inanasan və onun ehtiyacı yoxdur. Yəni, sən ona görə millət göz qabağında namaz qılasan, göz qabağında oruç tutasan və yaxud məscidə gedəsən filan, o tipli adamlar, həqiqi inanan adamlar heç vaxt, heç zaman təzahür etməzlər. Və bu səmimiyyətdən irəli gəlir. Və İran dövləti də ki, artıq 36 ildir peşəkardır. Yəni, bu din hoqqabazlığında, hiləgərliyində və bunlardan kifayət qədər, lazımı qədər yəni suistifadə edir. Və bunların inancından istifadə edir. Təmiz, o qəlbili dinə olan etiqadlarından istifadə edir. Və nəhayət ki, aparırlar, bəzilərini təliyə salırlar, artıq çıxa bilmirlər. Bəzilərini pul, para ilə yəni satın alırlar, bəzilərində təhdidlə, yəni bu işi görməsən, nəralda onların əsiridir, onların əlindədir. Və ona görə də sanıram bu istiqamətdə, bu sahədə Azərbaycan dövləti kifayət qədər yəni iş aparmır. Yəni öz vətəndaşı üzərində, vətəndaşın taliyi haqqında ki, hardadır yəni. Məyərin ki, məsələn, bir yerdə həbs olunalar, mətbuata çıxa filan o cür. Amma elə-belə adı sanı olmayan adamlar barəsində filanlar heç bir siyahilər, yəni indiyə qədər heç bir yerdə deyilməyib, yazılmayıb. Nə qədər İran, Azərbaycan vətəndaşı İrana gedib, nə qədər qayıdıb, nə qədər qayıtmayıb. Dedim, bunları aparırlar sipahi QOTS təlim verir. İranın müxtəlif yerlərində, Qəzvin istiqamətində, Azərbaycanın özündə, Güney Azərbaycanda, nə bilim, Qum ətrafındakı əsas hərbi bazalarda orada təlimləndirəndən sonra və bunları birbaşa uçaqla göndərirlər, gedir məsələn Suriyə. Çün ora düşdün, sən oradan çıxmaq, oradan qayıtmaq imkansız. Və bunları uçaqla göndərirlər ki, heç yerə də qaçmaq yəni, imkanı yox. Hətta bir istəsə qaça bilə imkansız. Yəni, Suriyədə o ölkəyə daxil olandan sonra hər tərəf ayrı-ayrı yəni, silahlı qüvvətlərin əlində və sonda sən məcbursan olduğun o bazada, o qarşı tərəfə, yəni müqabil tərəfə sən savaşmaq məcburiyyətindəsən, ya öldürməlisən, ya ölməlisən. Yəni, bir batılaqdır ki, bunları yığıb göndərirlər, o batılaqdan oranın çıxmaqsa imkanı yoxdur. Məyərin ki, istisna hallarda, bir istisna olaraq bir təhər, bir yollarla, amma kütləvi halda oradan can qurtarmaq çox çətin. İraq özü olsun, yəni həmçinin, yəni hara gedəcəksən, ha tərəfə qaçacaqsan, bir tərəfin İran, bir tərəfin elə kürtlər, o bir tərəfin nə bilim Daiş filan, bir ayrı bir tərəf İraqın öz dövləti. Yəni bu məsələ olduqca çox mürəkkəbdir. Ona görə də əgər biz bilirik, yəni bizim televizyonu Quzey Azərbaycan ailələri geniş kütləvi bir şəkildə seyir etmir, çünki orada o imkan yoxdur. Ara sıra yəni bəlkə baxanlar var. Əgər mətbuat adamları eşidirsə və bilim adamları, ziyalılarımız eşidirsə filan bu məsələni mütləq orada gündəmə gətirsinlər. Yəni, Quzey Azərbaycanda dövlət səviyyəsində bu məsələ qaldırılmalıdır. Ciddi şəkildə bunlar araşdırılmalıdır ki, bu gənclər, bu cavanlar gedirlər. Bunlar, yəni, fərq eləməz İran. İndi Azərbaycanın bəzi bölgələrinə baxsın, doludur vəhabilərlə. Uzun saqqallılar, güdəşəlvarlar filan gizlətmirlər də. Yəni, şimal tərəfində getdikcə daha da bunu çox görmək olar. Və İran üçün fərqi yoxdur, bu sünnidir ya şiədir. Yəni, bu məsələdə fərqi yoxdur. Sadəcə onları alır, onları alandan sonra, ələ keçirəndən sonra onları o alovun, odun yəni mərkəzinə göndərir, ölümə göndərir. Yəni, bu əsasən o marşrut ki, var, Quzey Azərbaycanlıların Ərəb ölkələrinə çıxışı bu Azərbaycandır. Çünki havadan imkansız, yəni Azərbaycan öz havasından, çünki şədidən kontroldadır, kimlər hara gedir, kim gedir filan. Amma İrandan kontrol yoxdur. Həkim adı ilə düşdürən müraciət adı ilə gedirlər və yaxud dostum var, qonaq gedirəm, bu adlarla, müxtəlif adlarla gedirlər. Və xüsusən o adamlar ki, bezib, yəni Quzey Azərbaycanda o məmləkətdən
və mövcud vəziyyətdən bezib, işsizlikdən, filandan. Yəni bu tipli adamlar daha tez cəzb olurlar. Xüsusilə də o Azərbaycanda yaşayan, yəni etnik qruplar sayları bu sıralarda daha çox görmək mümkündür. Bunu sadəcə indi biz üçün bu bir soydaş gözünü otelin yəni pəncərəsindən asıb və mən kommentlərdə gördüm və onu yazan bir nəfər elan etdi ki, bu Quzey Azərbaycanlıdır, yəni təsbit ediblər ki, bu Quzeylidir. Ona görə bu söhbət belə bura gəldi, çıxdı. Hər halda biz bir gün bunu bəlkə danışacaqdıq və yaxud növbəti günlərdə daha da geniş yəni bu məsələni araşdırıb biz danışa bilərik. Və yəni bunu demək istərdim ki, heç kim, heç məntiq qəbul edə bilməz ki, durub sən, məsələn, Bakıdan, Şəkidən durub gedəsən, Təbrizdə özü asasan, oteldə asasan. Yəni, bunun heç bir anlamı yoxdur. Bu, imkansız. Bu iş görülübsə və bu iş həqiqətdirsə, bu, İranın xəfiyyə orqanlarının işidir. Mütləq olar asıblar. Yəni, ya anlaşa bilməyiblər, ya dedim, hesab ediblər ki, bu İran, Azərbaycanın, məsələn, göndərdik adamdır. Yəni, bir növ-i bunlar bu böyük bir cinayətə əl atıblar ki, ümid edirik ki, yəni, bu təsdiqlənməsin və belə olmasın. Hər halda bu faktdır, yəni göz qabağında bu faktı da gizlətmək imkansız. Bir gün, iki gün, üç gün geniş bir şəkildə yəqin ki, onun haqqında bilgilər veriləcək. Və biz istərdik ki, Təbrizdə olan soydaşlarımız, milli faallarımız, bizi seyr edən həmvətənlərimiz, onlar da araşdırsınlar bu məsələni. Hər halda, bilmirəm, mən yenə də dəqiq bilmirəm, ya cami cəm, ya hər halda buna bənzər bir hotelin adını orada qeyd olunur ki, mən çox təəssüflər olsun ki, o yazını sonra tapa bilmədim, görə bilmədim, tam dəqiqləşdirək. Amma eləyə bilərlər, həmvətənlərimiz eləyə bilərlər bu məsələni. Əgər mümkün olsa, biz o şəkili bir də qoyaq, bəlkə o orada yazılardan hotelin adını bilə görə bilərlər. Yəni, o pəncərə bəllidir ki, hotel pəncərəsidir. Və orada altda yazılar var. O yazılardan, yəni nümunələr var ki, o yeri gedib tapmaq, o oteli gedib tapmaq. Təbriz hər halda nə qədər olandan sonra o qədər də çox da böyük bir yer deyil. Orada ləvazim-i qənnadi yazıb, hər halda aşağıda da müəyyən yazılar var. O sadəcə o tablo eləyə bilər. Çünki aşağı bəllidir məğazələrdir. Ona görə bu sübut olunur ki, hotel ola bilər və hoteldir. Adətən bəzi, yəni o hotellər ki, var elə belə, məsələn, ucuz hotellər görünür, ucuz hotellərin sırasındadır bu hotel. O pəncərələr ki, görünür, hotel pəncərəsidir. Və oradan bir iplə, hər halda bir soydaş orada asılı bir vəziyyətdədir. Ona görə biz istərdik ki, bizim orada soydaşlarımız bu məsələni geçsinlər ki, bəli, həmən məsələn, hotel deyəndə orada adətən musafirxana da deyirlər və musafirxana, yəni o adamlardır ki, məsələn, görürsən, gəlir bir gecə, iki gecə gecəliyir, adətən də ucuz olur nisbəti o böyük hotellərə filan, qiyməti də çox aşağı olur. Onun üçün də daha musafirxana desək, daha doğrudur. Yəni, o musafirxananı eləyə bilərlər, gedib tapalar. Çünki nəyə görə dedim, əgər yerlidirsə, yenə də yeri özünü niyə hoteldə gedir asır. Bəlkə ayrı şəhərlidir, müsafir olub, indi nədə, o ayrı bir məsələ ola bilər. Amma Quzey Azərbaycanlı gələ orada Təbrizdə özünü hoteldən asa bu imkansız. Yəni bu heç məntiqlə yəni, uyğun gəlmir. Və ona görə də 100% bu xəfiyyə orqanlarının işidir ki, indi bu araşdırmalıdır. Və bunun araşdırması bizim işimizdir, Azərbaycan dövlətinin işidir, dövlət səviyyəsində bu məsələ araşdırılmalıdır, səfirlik səviyyəsində araşdırılmalıdır ki, orada nələr baş verib. Hansı müsafirxanadır və həmsinin kimdir və nə vaxt gəlib, nə qədər qalıb. Təbii ki, bütün o vasitələr, zatlar tapılacaq. Yəni, bunu araşdırmaq, bunu etmək Azərbaycan dövləti eləyə bilər rahat bir şəkildə. Yəni, bu məsələnin tam dəqiqliyi ilə açıqlasın ki, nələr baş verib. Mən ikinci, yəni bir daha təkrar edirəm ki, birazdan biz Sayın Əhməd bəylə milli məsələlər haqqında və milli məhbuslar haqqında da söhbətimiz olacaq. Amma mən istərdim ki, daha bir mövzuya keçək. Bir qədər, yəni həm də həqiqətən də danışmağı rahatdır bəlkə, amma onu
insan hiss etmək və dərk etmək çox çətindir. Yəni, İran, əgər budursa, İran, o ölkə, o məmləkət çoxdan çöküb, çoxdan bitib. Yəni, bir söhbət Tehran bazarından gedir. Tehran, bilirsiniz ki, İranda ən böyük bir bazardır və əsasən də türklərin əlindədir, yəni o bazar, bunu da mən demək istərdim. İndi düzdür, qarışıqdır çoxlu, amma əsası, yəni orada yaşayan türklərin, Tehranda yaşayan türklər orası, demək olar ki, ticarət, biznes edirlər. Oradan bir İran dövləti özü ki, məcburdur yəni bunları çəkə. Yəni, artıq elə bir vəziyyətdir ki, İranda bəzi şeyləri gizləyə bilmirlər. Əgər imkanı olsaydı, gizlədərdilər. İran dövlət televizyonu gətirib orada bir gecə, yəni bir kamera ilə gedib orada bir vəziyyətə baxıb, bazarda nələr baş verir. Siz təsəvvür eləyin ki, yəni saat təxminən hər halda 7-də, 8-də Tehran bazarı bağlayır. Bağlanandan sonra yeni bir bazar, gecə bazarı fəaliyyətə başlayır. Çox təəssüflər olsun ki, bu da narkomanlardır, mötadlardır. Yəni, gəlib orada yığılıblar və sayları kifayət qədər. Yəni, elə deyir, bir nəfər orada, iki nəfər orada. Sanki bir bazar özlər üçün və ən maraqlısı odur ki, o bazarda məvad-ı müxəddir alış-veriş olunur. Yəni, hər oturub bir tərəfdə biri çəkir, biri satır. Özü də orucluq ayında. Heç kimin, yəni, nə məmur var, nə kontrol var. Çünki kontroldan çıxıb. Bunun anlamı biz deyəndə ki, milyonlarla ölkədə mötad var. Onun anlamı budur. Əgər mövcud bazarda olanlar adam olsa, yəqin ki, dövlət öz abrın dərdinə bir gecədə hamısını götürüb yox elər. Və nə qədər 36 ildə o cür yazıq insanları apardılar, edam elədilər və bu edamlar davam etməkdədir. Hər halda film daha çox təsir, daha çox yaxşı danışar. Mən istərdim ki, o filmi bərabər birlikdə seyr edək. Tehran bazarı. Zahirən bazar dö rü dəre. Yəki soba şuluqi və trafik və rönəq iqtisadi. Amma vay az şaba. Alan dəri şikar məkəni? Ay. Alan dəri şikar məkəni? Aynən dəsən də var. Çıkar mı geldi? Evet. Kasıki muzahmet demiş ki anan ki. Günce ki ne? Saat 11 şabı hıyabını Mevlevi. İn vaziyat bazarı. Sen ne kadar ince patok mu kona? 50 ta, 100 ta. Evvel şab ki şuluğu, az sob şuluğu tari. Vası ma. Vası çi? Vası ma muhtada şuluğ tari. Yani yani şuna fikir mi mazim o gayet ki demin bazı yasın. Mesela fikir mi kona ma düz derim mesela tüm şerit beşin. Mavad has. بخوای راحت بخری؟ آره. آزاده. آزاده. حالا شهرداری و سایر سازمان‌ها و نهادها قصد دارن دست به دست هم بدن و منطقه مرکزی شهر تهران رو یه جورایی ساماندهی کنن. برنامه‌ریزی شهری و برنامه‌ریزی اجتماعی که و برنامه‌ریزی فرهنگی که برای اون منطقه وجود داره اینه که شب اون منطقه زنده بشه با آوردن مردم توی اون موقعیت. شب همش جمع میشن اینجا دعوا میکشن همین. اینجا چه خبر شبا؟ خبری نمیشینم میکشم دیگه. در حوزه سلامت ایستگاه‌های سلامت طراحی شده که بتونیم در این مناطق مستقر بشیم انشالله از روز شنبه. ساختمان‌های متعدد تاریخی شناسایی شده توی منطقه 12. این ساختمان‌های تاریخی دارن در اختیار هنرمندای مثلا شهیر قرار می‌گیرن. وقتی که هنرمندا بیان، وقتی که برنامه‌ریزی شهری واسش متفاوت بشه، تمام اینا توی برنامه‌ریزی شهرداری تهران دیده شده. انشالله به لطف حضرت حق ظرف مدت یک سال آینده ما یک رونق جدی رو توی منطقه 12 نگین تاریخی شهر تهران شاهد خواهیم بود. شیشه بغلت چیه؟ کدوم؟ اینا اینو نمیدونم همجا بوده. چی نمیدونم. همجا بوده؟ آره نامش. عجب آدم. خدا بگ. بدنام میخواستن کنن نه؟ البته خودتونم بی نصیب نیستید. یعنی اون داخلی که ما میبینیم مال شما نیست. اون مال شما نیست. مشکل ما در اتفاق نگهداری معتادی نیست. معتاد ترک میکنه. وارد فضا میشه. خانواده او رو نمیپذیره. شغل نداره، دولت تمام امکاناتش رو بسیج بکنه که انشالله بتونیم این مشکل رو حل کنیم، اما مهمترین عامل عامل مردمی است. تو روزگار وانفسا هنوز کسایی پیدا میشن که غمخوار همنوع خودشون هستن و براشون فرقی نمیکنه که طرف کی باشه. بله.
Bu bir əyiqi bir faciədir. Yəni bir ölkənin, məmləkətin faciəsidir. Bazarda açıq bir şəkildə alan kim, satan kim, yəni söhbət nə vardı, müxəddirdən keçir, çəkən kim oturur burada çox rahat. Özləri də deyir ki, maneçilik törədənlər də yoxdur və bu budur bir faciədir yəni həqiqətən. Və molla ki orada gəlir deyir ki, biz nə bilim falan tədbirləri görürük falan. Hamısı yalandır. Çünki o milləti o günə salan belə bulardı. Yəni bunların apardığı siyasət, sipahın kim məmləkətin bütün hər bir şeyini manipulayıb əlinə alıb. Yəni nə var, yəni sipahındır. Ona görə də elə bu biznes özü də onların əlinə keçəndən sonra millət kütləviləşdi belə. Bir 20 il bundan qabaq bu qədər yəni sayı yox idi. 10 il bundan qabaq da bu qədər deyildi. Amma son zamanlar ki, xüsusilə də yəni son 10 ildən üzü bu tərəfə ki, sipah hər bir şeyə hakimdir və sonra təhrimlər başladı. Ona görə sipah daha o gizli qaçaq şeyləri əllərə keçirdilər ki, ondan pul para qazanıb hökumətlərini dolandırsınlar. Hökumət deyəndə yəni o terrorist qruplara orada, burada, xarici ölkələrdə apardıqları bayaq haqqında danışdığım terrorçuların xərcini çıxartmaq üçün o oradan buradan gələn o qüvvələr ki toplayırlar, onlara yəni pul para vermək üçün onlar hər şeyi alatdılar. Yəni öz vətəndaşlarını belə bir vəziyyətə saldılar, bu günə saldılar. Yəni onlar belə götürəndə yazıq, bədbəxt insanlardır. Onların ayrı artıq ayrı bir dünyaları var. Çox dar və eyni zamanda qısa bir dünya. Bəzinin 6 ay ömrü ola bilər, bəzinin ki 1 il, bəzinin ki bəlkə bir neçə ay. Yəni onlar artıq yaşaya bilməzlər. Onlar bitmiş adamlardır. Danışıqlarını da görürsüz. Yaşadığı həyatı, həyat tərzində siz görürsüz. Və üstəgər tək deyillər, onlar ailə sahibləridir. Ailələri var. Bilinmir onlar hardadılar. Onların taleyi nədir? Onların o güzəranı necə keçir və kimlər nə iş görür? Yəni ağır faciəvi bir cəv hakimdir İranda. Bu sadəcə yəni bilmirəm. Yəni o qədər say çoxdur ki, bəlkə də insan bu gün təsəvvür eləyə bilər ki, İran cəmiyyəti ki, heç bir şeyə reaksiya göstərmir. Yəni ciddi bir şəkildə olub bitənlərə reaksiya göstərmir. Səbəblərinin biri də ola bilər. Çünki həqiqətən də hansı qapını döyürsən, yəni bir mötadın oradan olması görünür. Yəni mötad olmasa belə o zəminə, o bazı hazırlanır gələcəkdə. Yəni onların durumuna düşsün, getsin küçədə yıxılsın sahibsiz. Bu keçici olaraq bəlkə rejim üçün sərf eləyə bilər. Yəni bir məmləkətin istəyi nə ola bilər ki? Bunların düşüncəsi budur. Elə belə adamlar qoy elə özlərini məhv eləsinlər filan. Amma bu cəmiyyət kütləviləşir. Bunların sayı az deyil, bunların sayı çox-çoxdur. Bunların uşaqlarının taleyi, bunlar gəldiksən arxası bunların çoxalır. Gördü, nə qədər siz təsəvvür eləyin ki, Xalxalı hər kəsin yadındadır. Yəni, Xalxalı nə qədər möhtad qırdı. Hətta deyilənə görə bəzilərinə özü belə kəmərindən koltu çıxardıb başından vururmuş. Və nəhayət sonda da gəldi, dedi ki, bütün mən bunların hamısını başa düşəndə ki, yəni yalınış, özü bəlkə başa düşəndə, dedi ki, Xumeyninin əmri ilə elədi. Mənlik döyürdü. O dedi, o deyirdi ki, mən bunları belə həyata keçir. Bunlar istəyirdilər ki, o qırmaqla bəlkə o cəmiyyəti təmizləyələr. Amma o məsələnin həlli yolu da əgər qırılmalı olsaydı, qərb ölkələri, qərb məmləkətləri bəyəm onlardan az bilir, ya təcrübəsi azdır, bunlar da qırardılar. Elə silahı da, əsasən də silah bunların əlindədir. Amma bunlar yollarını tapdılar, bunlar gətdilər, məktəblər açdılar, təlim tərbiyə, yəni yerləri açdılar, hətta zindanların özündə. Əvəzin ki, məsələn, İran kimi hücum eləyələr, zindanlar, orada düyələr, öldürələr, qan qusturalar, bunlar gətirdilər, müəllimlər göndərdilər, apardılar, təlim verdilər, yerlər açdılar, bəzilərini heç zindana vermədilər, məcburi, məsələn, iş verdilər və onunla bərabər bunların haqqında, xüsusən az yaşlılar üçün təlim tərbiyələr keçdilər və gördülər ki, əgər belə getsə, məsələn, alınmır, daha yəni şiddətli ola bilər filan gətdilər, məsələn, müəyyən o doza şərti ilə satışlar azad elədilər. Ki, Avropanın özündə də biz görürük, Amerikanın özündə də indi bu bir çox əyalətlərdə əgər vaxtı ilə ona görə zindan var idisə, indi
ya cərimə eləyirlər, ya o cürmü yəni azaldıblar və eyni zamanda həm də o vətəndaş gedib o dozadanı artıq tapa bilmir və onu elə dövlətin özündən və yaxud daruxanalardan, filanlardan yəni ağılla, məntiqlə kontrol etmək olar, eləyə bilərlər. Qərb ölkələri bunu bacardılar. Amma İran, yəni bunları əvəzin ki, o amilləri götürə asa, ki, bugün onun ticarətini sipah həyata keçirir, gətirir, o cür tutur, o yazıq, yiyəsiz və aslanda da heç bəllidir, yiyələr də bəlli olmur. Çünki neynir onun, məsələn, oğlu sağlamdırsa, qızı və yaxud həyat yoldaşı sağlamdırsa, o cür adamı neynir, onun dalına düşməz. Gedə deyək ki, mənim, məsələn, dədəmini yazdınız. Çünki o bitib, onun ömrü, onlar o cür adamlar uzun müddətli də yaşaya bilməzlər. Yəni o zəminə, o şərait, ona görə də bunlar gətirirlər, elanlar verirlər, bəli, filan yerdə 15 nəfər, filan yerdə 20 nəfər məvad-ı müxəddirə görə asdı. Güya, məsələn, millətin gözünü, amma onu satan, o biznesdən pul qazanan, para qazananlar özləridir. Yazıq o milləti, yazıq, yəni o cəmaatı o cür ipi boğazından asırlar. Yəni bununla məvad-ı müxəddirin İran ölkədə qarşısını almaq mümkündür, imkansız. Həm də ki, dedim, özləri də bu siyasətə meyillidir ki, hakimiyyətlərini sürsünlər. Quzu kimi yatışıblar orada, görürsünüz. Dedim, gördünüz o bazarda nə qədər insanı. O bir nümunəsidir. Bir şəhərin, bir məhəllədə olan nümunədir. 5 küçə, 10 küçə gedirsən o tərəfinə, məsələn, başqa bir xarabalıqda töküliblər. Nə qədər videosunu biz görmüşük. Parklara gedirsən, parklar dolu. Gecə saat 1-dən 2-dən sonra xiyabanlar kartonun üstündə sırayla, özdə qadınlı, kişili. Yəni, bunların hamısının videoları da var və get-gedə də durum, vəziyyət ağırlaşır. Çünki get-gedə ölkənin iqtisadiyyatı çökür. Məmləkətin iqtisadiyyatı nə qədər, yəni bu cür geriləsə, bir o qədər bunların da sayları çoxalacaq. Çünki gəncidir, cavandır, imkanı yox, parası yox, pulu yox, dərsini oxuyub. Oradan buradan borc alıb, hətta vam çalıb oxuyub, onu qaytara bilmir. Fişarda və bir iddə intihar edir həqiqətən. Bir iddə gedir, özünü fişardan qurtarmaq üçün məvad-ı müxəddir qəbul edir. Yəni, belə götürəndə hər tərəfdən buna meyl çoxalıb. Yəni, məvad-ı müxəddirə, içkiyə, filana, bu ölkədə meyl. Ayrı yolda tapa bilmirlər. Kimi dindirirsən, danışdırırsan, hətta biz tanışlardan, filandan bəzilərinə deyəndə ki, bəs niyə belə eləyirsən, sən bu işə niyə getdin, sən filan, deyir ki, nə qayraq, yol göstərin. Küçüyə çıxırsan, başınızdan vururlar. Gedirsən, iş istəyirsən, yox. Evlənmək istəyirsən, pulun param yox. Bankda boşalıb heç bir şey yox. Vam istəyirsən, vermir. İstəyirsən, gəlib ayrı bir cür, ən azından özü rahatlayasan, fikri fikir baxımından, siyasi məsələləri gündəmə gətirəsən, adva üstüvə bir ad qoyurlar, həbs eləyirlər. Biz nə qayraq? Ayrı bir yolu var, ayrı bir... Varsa siz göstərin. Ya da gərək başımızı götürək məmləkətdən qaçaq və biz qaçıb, hamı qaçandan sonra bu məmləkətdə kim qalacaq? Yəni, budur, müsibət budur. Yəni, qalırsan ki, nə etmək? Amma yenə də mən bir daha o... İki dəfə olub, yəni bizim televiziyona da zəng eləyiblər, Təbrizdən mənim özəlliklə yadımdadır və deyiblər ki, hətta bir xanım bir dəfə, bir neçə dəfə xahiş elədi ki, bizim küçənin başı da oldu möhtadla, yəni hətta özünün evində olduğunda filan da dedi ki, və həməşə deyirdi ki, deyin bunları, danışın bunları, bu böyük bir faciədir, yəni bu bir millət üçün. Ona görə də biz, yəni bir daha bizi seyr edən, eşidən, qulaq asan, dinləyənlərə biz müraciət edirik. Xüsusən o gənclər ki, hələ bu məsələdə deyillər, amma zəmin var, şərait var buna tez alışalar. Çünki bu birdən-birə gətirib triyeki kiminsə boğazına atmırlar və yaxud şəhşişi atmırlar. Bunu ustalıqla, yavaş-yavaş adlar qoyurlar. Nə bilim, güya bunu çəksən bir qədər enerjin çoxalar. Bunu çəksən bəzilər xanımlara, məsələn, o figurun düzələr, arıqlarsan, filan elərsən, bədəndə nə bilim, yağı əridir, filan. Min hoqqabazlıqla, ki, insan da gəncidir, hazırdır, yəni, belə şeylərə yoxlamaq üçün. Və bir dəfə yox, kifayətdir, bir dəfə yoxladı, qutardı. Qədim deyəndə bizim, yəni, hardasa bir 30 il, məsələn, bundan öncə, bundan qabaq,
mənim yadımdadır. Biri qəfənin qabağında oturub qəlyan çəkəndə hamı deyərdi ki, qəlyan məsələn filan kət çəkir. Hələ söhbət qəlyandan gedir. Triyeki məsələn tutalım 1-2 nəfər göstərərdilər ki, filan kət triyek çəkir. Və təəssüflər olsun ki, bu gün bütün qəhvəxanalara gedirsən, hər ənin əlində deyilənə görə bir dənə xortum götürüb əlinə, orada partapart quruldadır, orada qəlyan, su qəlyanları filan. Cavan, 15 yaşı, 14 yaşı, yəni söhbət o yaşlılardan getmir, cavanlardan söhbət gedir. Və bu nədir? Bu nikotin qəbul edir. Bu nikotin gəlir, bunun bədəninə yavaş-yavaş, onun özü üçün o bir dünya, aləm yaradır və sonra yavaş, o da təsirini itirəndən sonra məcburdur. Ondan bir qədər yuxarı dozdakı təsir eləyir, ona keçir. O nə ola bilər? Ancaq məvad-ı müxəddir. Ya giras ola bilər, otdu filandı, bundan başlayırlar. Və sonu hər halda bəllidir. Yəni bunun sonu hamı üçün bəllidir ki, insanın özünü də məhv eləyirsən və onunla bərabər pulu, paru, maddiyatı və ailəyi. Ona görə tövsiyə eləyirik biz bütün gənclərə, cavanlara getməsinlər, hətta siqara belə getməsinlər. Sağlam yaşamaq, düzgün yaşamaq, həm düzgün fikirləşə bilərsən, həm sağlam olarsan, həm də ki, nə bilim, cəmiyyətdə, ictimaiyyətdə yerin olar, ciddi qəbul olunarsan, şəxsiyyətli olarsan. Yəni, bir gənc, bir cavan bu məsələyə diqqət etməlidir. Mən demirəm, qəbahətdir, siqar çəkmək, nə bilim, qəlyan çəkmək filan. O, hər halda ziyanlı bir şeydir. Əgər dedim, yaxşı bir şey olsa, bu qərb dünyası, bunlar çox şeylərdən, hər şeydə yəni bizdən qabaqdılar. Hər şeydə, buna inanın. Yaxşı bir şey olsa, bunlar çəkər. Burada sən get ki, nə qədər 8-9 milyonluq, məsələn, Şikago özü bir şəhərdir. Get küçədə, bu ən o, necə deyərlər, o nüfusu çox olan küçələrdə, qalabalıq bir küçələrdə get, bir başdan o başa bir dəfə qədəm vur, gəz, gör, məsələn, sən cəmiyyətin əli kim, cavanların və ya qocası olsun, neçə dənə siqar əlində olan şəxs görə bilərsən? İnanız, bəlkə məsələn bir 10 min olsa, bəlkə bir 3 dənə, 4 dənə görəsiz, görməyəsiz, belə. Hara gedirsən, idman mərkəzləri dolu, yer yoxdur. Bəzən növbəyə dururlar, məsələn bir şey götürüb qaldırarlar, hardel, filan, nə bilim, nə. Çünki bundan təmiz hava, sağlam bədən, sağlam düşüncə, bundan gözəl insan üçün, bəşəriyyət üçün nə ola bilər? Və bizim gənclərimizi, yəni təəssüflər olsun ki, yəni bu milli o faallarımızın arasında da keçməkdədir. Təhlükə burasındadır. Yəni o milli faallar ki, biz həməşə deyirik, ağzı dolusu axlarında danışırıq, filan filan, bunlar, yəni bunlar o gələcək nəsillər, gənclər öyrənməlidir. Yəni bunlar yox deməlidir bütün bu tələyə, o tələdir. Yəni hökumət bir tələ qurub və bu tələ diqqət eləsəz, hər yerdə var. Kürtnişin yerlərdə də var, Azərbaycanda da var, Ərəbnişin yerlərdə də var. Nə bilim, hər tərəfdə yəni doldurublar bu insanları orada veriblər, baş-başa yuxuya veriblər. Və kim bu məmləkəti qoruyacaq? Yəni söhbət Güney Azərbaycandan gedir. O cəmiyyətini, o ərazisini kim müdafiə eləyəcək? O Batı Azərbaycanı belə davam edərsə kim müdafiə eləyəcək? Yəni, bu bir məsuliyyətdir. Yəni, bundan imtina, məvad müxəddirdən, qəlyandan, siqaretdən imtina özü bir məsuliyyətdir. İndi ola bilsin ki, mollalar müəyyən məsələdə dini baxımından fitva verir. Deyir ki, bu haramdır, bu olmaz. Və bizim milli məsələmizdə də bu haram sayılır. Yəni, ona təxminən bənzəsək, haramdır. Yəni, bundan istifadə, buna yaxın getmək və hətta o tipli meyilli adamlarla oturub durmaq. Çünki bir gün onu sən də yaxın tutacaq yəni o. Mən hər halda bu Tehranın bazarındakı o vəziyyət, acınacaqlı vəziyyət onu görəndə biz məcburuq, yəni müəyyən bəzi detalları da o dan haqqında danışaq. Çünki bizim də təəssüfləyən gənclərimizin yaxasını tutub və saylar da o qədər də az da deyil, yəni. Ona görə get-gedə o cür ki, görünür, meyil daha da var, çoxalıb və bunu bir yerdə dayandırmaq lazım. Yəni, bunu ailələrin məsuliyyəti var.
sağlam ata-anaların məsuliyyəti var uşaqlarını kontrol eləsinlər, xanımlarını xüsusilə də və qabaq adətən ailə narahat olar ki, oğuldan, çünki oğlu biraz İranın o qayda qanununa görə əli qolu daha açıqdır, ora-bura gedə bilər, dostuna, dost evinə gedə bilər, nə bilim, müsafirətə gedə bilər filan, amma xanımlar biraz məhdudiyyəti var, amma bu xanımlar da o məhdudiyyətlə dedim, aparırlar arayışxanalarda, filanlarda, gəl arıqlayacaqsan, nə bilim, bədənin yağın əridə bilərsən filan, dərmanlar verirlər, qurslar verirlər, rəvangərdan qurslar deyirlər ki, triyekdən daha çox pis, yəni effekti var bunun və sonda da ona düşər olandan sonra baxır, görür ki, elə bu həm ən yaxşı şeydir bu. Və nəhayət ki, yəni gedir, giriftar olur, beləliklə də ailə bir üzvünü də itirir. Bunları önləmək üçün, qarşısını almaq üçün mən yenə də deyirəm ki, o sağlam valideynlərdən, ata-analardan gedir ki, özləri, yəni özlərini qoruyub saxlaya biliblər. Onlar evladlarını kontrol eləsinlər. Vaxtında, zamanında, hara gedir, hətta danışçıdır, harada, kimlə oturur, durur. Vaxt aşırıb baş çəkmək, yəni nə bilim, evə gəldi, hətta belə lazım gəlsə, üstünü, ağzını iyləmək ki, bir şey istifadə edir və etmir, çəkinmədən, utanmadan filan. Çünki nə qədər tez bir o qədər yəni, qarşısını kontrol edib ala bilərsiniz. Çünki bu, həqiqətən də bir seldir, gəlib orada aparır o milləti və bunun qarşısını almaq lazım. Mən demirəm, yəni 100-100 bütün cəmiyyət belədir, amma o cür ki, görür cəmiyyətin təxminən bir 30-40% mübtəladır. Bu çox-çox böyük bir rəqəmdir, çox böyük. 1%-2% olsaydı, yəni onun üçün bir tədbir görmək artıq o kontroldan çıxıb. Yəni dövlət istəsə də, hətta ki, istəmir, amma istəsə belə kontrolləyə imkanı yoxdur. Dedim, baxın, görün, dövlətin radio-televizyonu görün, zamanı ilə, vaxtı ilə, məsələn, belə şeylər danışıb demək olardı. Gəlir orada rahat bir şəkildə Tehranın bazarında, böyük bir bazar özdəki sahi hesabı bəlli döyür. Müsahibə götürür, danışdırır, özdə gülə-gülə elə bir ki, görəsən, bu burada çox qızıl satır və yaxud yaxşı bir şey satır. Yəni, zarafatla, filanla, vəhmənlə orada o da nə aşağı iş bilmir, nə deyir, nə danışır. Faciədir yəni. Həm millətin faciəsidir, həm dövlətin faciəsidir. Atom peşinə düşən dövlət utanmalıdır bu vəziyyətindən. Əvvəl sən get cəmiyyəti kontrol elə, o pulları, paraları qoy cinan, bunlara mərkəz az, bunları dərman elə, bunlara təlim, tərbiyə dərsləri keçin qoyun, öldürmək əvəzinə o pullar, o paralar, terroristləri ora-bura xərcləyirsiniz. Gətirin qoyun, bu milləti xilas eləyin. Ac o millətə yardım eləyin, qoyun ora meyillənməsin. Ac cavanları pul verin, yardım eləyin, qoyun, getsin, evlənsin, ailə qursun və yaxud ən azından meyl eləməsin bu məsələlərə. İş tapsın, özünə getsin, başına bir çarə qılsın. Yəni, dövlət bu siyasəti aparmalıdır. Amma düşüb bir dənə dəmirin peşində milyardlar dolar xərc eləyib, dünyada doldurub terroristlərlə, pulu paranı göndərir hamısını terroristlərə ki, nədir? İmam zaman gələcək və mən bir hökumət quracam ki, dünyəvi bir hökumət və mən hegemonam, Allahın yeryüzündə nümayəndəsiyəm, imamiyam və bütün müsəlmanlar məndən təbəiyyət eləməlidir. Aptal, yəni bir düşüncə, bir fikir. İndiki 21-ci əsrdə, baxın görün ki, bunlar nə düşünür? Qısa bir ara alırıq. Aradan sonra biz milli məsələlər haqqında söhbətimiz olacaq və eyni zamanda məhbuslarla bağlı Əhməd bəylə birlikdə. Buyurun.